Bakının Səbail rayonunda yenidən torpaq sürüşməsi baş verib. Məlumata görə hadisə Səbail rayonu Badamdaş şosesinin ətrafındakı yamaçda qeydə alınıb. Yamaçda baş verən sürüşmə nəticəsində torpaq axını yenidən aktivləşib. Torpaq axını bugün səhər saatlarında yağışdan sonra başlayıb. Aidiyyəti qurumun əməkdaşları hadisə yerinə yollanıb. Xatırladaq ki, ərazidə artıq 3-cü dəfədir ki, sürüşmə baş verir. Prezident İlham Əliyev fevralın 14-də Münhen Təhlükəsizlik Konfransı çərçivəsində Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurer ilə görüşündə Dilqə Məskərov və Şahbaz Quliyevin girovluqda saxlanmasından danışıb. Prezident Ermənistan tərəfindən girovluqda saxlanılan azərbaycanlı mülki şəxslər Dilqəm və Şahbazın azad olunmasının bu istiqamətdə səylərin artırılmasının vacibliyini deyib. Həmçinin qeyd edib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kontekstində humanitar əsaslarda hamının hamıya prinsipi ilə bütün əsir və girovların dəyişdirilməsi vacibdir. Bakı Ağır Cinayətlər Məhkəməsində dövlətə xəyanətdə təqsirləndirilən Abbasov Fəxrəddin Fərmanoğlunun cinayət işi üzrə məhkəmə başa çatıb. Hakim Faiq Qəniyevin sədrliyində keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Fəxrəddin Abbasov 16 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Dövlət Təhlükəsizliyi Xidmətində istintaqa aparılan cinayət işi üzrə Azərbaycan Respublikasının vətəndaşı Abbasov Fəxrəddin Fərmanoğlunun cinayət məcəlləsinin 281.2, 283.1 və 274-cü maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli bilinərək bu əməllərə görə təqsirləndirilən şəxs kimi məsuliyyətə cəlb edilməsinə dair qərar qəbul edilib. Səbail rayon məhkəməsinin 14 iyul 2018-ci il tarixli qərarı ilə Abbasov Fəxrəddin Fərmanoğlu barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Abbasov Fəxrəddin Fərmanoğlu Rusiya Federasiyasında müvəqqəti yaşamaq hüququ müddətinin bitməsi ilə əlaqədar Moskva vilayəti Yuberks şəhər məhkəməsinin deportasiya haqda qərarı icra olunarkən 28 fevral 2019-cu ildə Bakı şəhər Beynəlxalq Hava Limanında Azərbaycan Respublikası hüquq mühafizə orqanları tərəfindən saxlanılıb və istintaqa cəlb edilib. Azərbaycan Respublikasının vətəndaşı Fəxrəddin Abbasov Ermənistan Respublikasına səfərləri özünün də bildirməsinə görə Ermənistan xüsusi xidmət orqanı əməkdaşları ilə apardığı görüş və əlaqələrinin mahiyyəti Ermənistan Respublikasında keçirilən və kütləvi informasiya vasitələrində sosial şəbəkələrdə yayımlanan tədbirləri canlı yayımda qoşularaq Azərbaycan Respublikası və onun ərazi bütövlüyü əleyhinə çağırışlar edib. Abbasov Azərbaycanı düşmən kəsilən separatçı bir zamanlar ölkəmizi bölməyə və Talış Muğan Respublikası yaratmağa çalışmış Ələkrəm Ümbətov tərəfindən 1993-cü ildə Qondarma Qurumun parlamentinin spikeri təyin olmuşdu. Xəyanətin qarşısı alındıqdan sonra qaçıb Rusiyaya sığınan Abbasov uzun müddət xaricdən Azərbaycan dövlətçiliyi əleyhinə mütəmadi təxribat xarakterli kəskin çıxışlar edib. Bir başladılar, bir də getdilər. Söhbət illərlə bir part arxasında oturan, sonra isə dostluqları parlamentin iclas zalına kimi irəliləyən Hadıdan və Bıdıdan gedir. Daha doğrusu, Hadır Əcəbli və Hüseyin Bala Mirələmovda. Sən demə, bu cütlüyü birləşdirən çox şey varmış. Xatirələrini mətbuatı bölüşən Hadır Əcəbli deyib ki, məktəb vaxtı qız dalınca düşməkdən tutmuş, dalaşmağa qədər bütün sirlərini Hüseyin Bala Mirələmovla bölüşüb. Arada idmanla da məşğul olublar. Kim deyərdi ki, bu ağ saçlı kişilər uşaq vaxtı valideynlərindən gizli loto oynayıb, şərab içirmiş. Şərab içib meyxoş ola-ola bir də gözlərini açıb görüblər ki, parlamentdə oturub qanunlar hazırlayırlar. Xalqın rifahı üçün olan qanunları ləğv edib, öz rifahları üçün qanunlar tərtib edirlər. Xalq, biz bu qanunlarla yaşaya bilmirik, dolana bilmirik deyəndə isə, hadı müəllim dolana bilmirsənsə, get əlavə yerlərdə işlə pul qazan deyə tövsiyələr verirdi. Neysə, görünür da bu iki cütlük öz unikal məsləhətləri ilə xalqa tövbə verə bilməyəcək. Deyərdim ki, elə xeyirlisi də budur.
Azərbaycanda icbari tibbi sığorta sisteminə bu il daxil olmayan tibbi xidmətlərin adları açıqlanıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin regional mərkəzlərlə iş şöbəsinin müdiri Şükür Eyvazov deyib ki, tibbi sığorta sisteminə bu il daxil olmayan xidmətlər psixi davranış pozuntularının müayinə və müalicəsi, GİTS, orqan transplantasiyası, ambulator şəraitdə dərman təchizatı, kosmetik prosedurlar və plastik cərrahiyyə, şəkərli diabet, talasemiya xəstələrinin müalicəsi, dializ, stomatoloji xidmətlərdir. Agentlik çevik mexanizm üzərində işləyir ola bilsin ki, sonrakı illərdə bu xidmətlər də təminata alınsın deyə Eyvazov bildirib. O həmçinin qeyd edib ki, bu ilin yanvarın 1-dən ölkə üzrə 4 mərhələdə tətbiq olunmaqla başlayan icbari tibbi sığorta sistemi çərçivəsində tibbi xidmətlərdən ilkin mərhələdə ölkə əhalisinin 27% faydalanacaq. Ən son olaraq Bakı və Sumqayıtda icbari tibbi sığorta çərçivəsində tibbi xidmətlər tətbiqinə başlanacaq və bununla da icbari tibbi sığorta sisteminin əhatə dairəsi 100% çatdırılacaq. Şöbə müdiri əlavə edib ki, icbari tibbi sığorta sisteminin tətbiqi üçün əsas maliyyə yükünü dövlət öz üzərinə götürüb. Azərbaycanda 18 yaşına dək şəxslərin 23 yaşına dək peşə təhsili, orta ixtisas təhsili və ya ali təhsil müəssisələrində əyani təhsil alan şəxslərin, pensiyaçıların, sosial müavinət almaq hüququna malik olan şəxslərin, ünvanlı dövlət sosial yardımı alan ailələrin üzvlərinin sığorta haqları dövlət büdcəsi hesabına ödəniləcək. Onun sözlərinə görə, aprelin 1-dən yalnız işləyən Azərbaycan vətəndaşının əmək haqqından icbari tibbi sığorta haqqı tutulacaq. Azərbaycanın Qazax rayonunda yerləşən en sayılı hərbi hissəsinin 19 yaşlı əskərinin itkin düşməsi haqqında məlumatlar yayılıb. Onun yanvarın 16-sından yoxa çıxdığı bildirilir.